Ermənistan baş nazirinin müavini Miqer Qriqoryan, Azərbaycan baş nazirinin müavini Yaqub Əliyubovla Moskvada MDB iqtisadi şurasının 95-ci iclası çərçivəsində qısa danışıqlar aparıblar. Bu barədə Miqer Qriqoryanın ofisindən Sputnik Armenia-na bildirilib. Bir neçə dəqiqə ayaq üstə davam edən söhbət qeyri-rəsmi formatda və Ermənistan-Azərbaycan sərhətində baş verən son hərbi toquşmalar mövzusunda aparılıb deyə Qriqoryanın ofisindən deyilib.